Suriye meselesinde olduğu kimi, eyniyle Karabağ meselesinde de Putin karşısında Türkiye'ni görecek. Ve Karabağ'da Rusya'nın Azerbaycan'a karşı attığı her adımın karşısında Türkiye olacak, Erdoğan da yanacak. Bunu Erdoğan ve bütün Türk devleti, bütün Türk milleti çok yakışı bilir. Onun için bir Dılgır Ermeni'ye göre, bir avuç Karabağ Ermenisine göre Putin Erdoğan'la arasını bozmaz. Aliyev'le arasını bozar bozmaz onu bilmirəm. Öz aralarında bilərlər. Ama Erdoğan'la arasını bozmaz. Belki Erdoğan mesela için Aliyev'e, daha doğrusu Putin'le Aliyev'e bir erki çatır. Diyebilir onu belə eləmə, bunu belə elə, veyahut gözlə, veyahut idare elə, veyahut indilik yola ver falan beş mekan şeklinde. Ama Erdoğan onu diyebilmez. Onun için her hansı bir addım, istir Vardanyan olsun, istir orada sülh məramlarının vəziyyəti olsun, ne olursa olsun ciddi bir karşı durma olacak olursa karşısında Türkiye'ni görecek ve bunu çok yaxşı bilir. Onu bildiği için ciddi karşı durmaya gelip çıkmamışıq. Bundan evvel dediğimiz kimi Suriye'de Türkiye silahlı birliklerin aparmış olduğu əməliyyatın benzerini biz Azerbaycan'da Ermeni separatistlere karşı istəyirik. Çünkü onların təxribatları devam edir. Onlar öz qondarma devletlerinden açıklamaları edirlər. Elə Vardanyanın özünün Azerbaycan'a gelişi Qarabağ olsun. Yani Laçın koridorunu istifadə edərək Qarabağ bölgəmizə gelişi özü bir cinayətdir. Evet. Biz Vardanyana karşı niye her hansı bir tədbir almamışıq? Niye onu Interpol'dan axtarışa vermemişik? Niye onu Xarici İşlər Nazirliyinin qara siyasına əlavə eləməmişik? Sabah bir gün Vardanyanla gəlib söhbət eləyəcəyik. Oturacak karşımızda o bir dənə var idi məşhur səhnə. Yeltsin, karşısında da Çeçen papaqlı o mücahirlər, nədir o, oturublar söhbət edirlər və Yeltsin'e deyir ki, sən məndən stolun başında otura bilməzsən. Gəl məndən üzbəyüz otur. Evet. Axırda da gəldi. Axırda nail olur. Hə, bax belə bir video görüntülər var. Bir gün gələcək Vardanyan bizlə danışıq masasında oturacaq. Ona hazırlaşırıq. Biz onu istəmirik. Biz deyirik ki, bizim də əlimizdə saziş var. Bir də Paşinyan imzalayıb biz orada. Niyə eləmirik? Niyə qalmırıq? Çox maraqlıdır. Niyə eləmirik? Rusiya göndərib ona görə. Bax, maraqlı qorxu var. Bax, sual çıxır. Niyə eləmirik? Niyə? Birinci, Rusiyanın vətəndaşı deyil. Rusiyadan imtina elədi. Dedi, mən Rusiyadan ayrılıram, gəlirəm qondarıma Qarabağ. Yox, amma hamı da bilir ki, bu Putin ssenarisidir. Tamam da, çox maraqlıdır. Əgər bu Rusiya vətəndaşına imtina elədisə, deməli bu Azərbaycanda belə bir qavram var. Vətəndaşlığı olmayan şəxs və ya Litso bez qarajdansı da ruslar deyir. Deməli bu vətəndaşlığı olmayan şəxsdir. Çünki Qarabağda vətəndaşlıq almaq deyə bir kavram yoxdur. Bütün dünya onu tanımır. Ermənistan vətəndaşı ola bilər yeganə və yaxud da ki Fransada belki vətəndaşlıq ala bilər pulunun qarşılığında. Yəni belə bir adamı biz indiyənə qədər niyə bəsləyirik? Azərbaycana təxribat törətməyə gəlir. Gəlir Azərbaycanda bir çınar ağacının qarşısından açıqlamalar eləyir. Bu adamın qarşısını ala bilmirik ben. Mən əminəm ki bizim xüsusi xidmətlərimiz bunu çox yaxşı bilirlər, takip edirlər, hara getdi, hardan gəldi. Amma nədənsə nazından oynayırıq. Eləcəndə Aray Karutunyanın, eləcəndə ki oradakı erməni silahlı birliklərin çox yaxşı olardı ki Rəcəb Tayyip Erdoğanın ansızın bir gecə gələ biliriz şuarı altında heç kimə heç bir şey nə Rusiyaya, nə Fransaya, nə İrana heç bir şey demədən oradakı o dəstələr hamısını bircə-bircə mövqelərini məhv eləmək. Bir antiterror əməliyyatı. Əlbəttə ki antiterror əməliyyatı. Necə ki heç kimdən heç bir şey danışmadan getdi Suriyədə o teröristlerin nöqtə və nöqtə bilirlər. Bizimkilər də bilirlər yerini. Çünki Azərkosmosun yuxarıdan izlədiyi bütün koordinatlar xüsusi xidmət servislərinə aiddir. Və biz bilirik ki bu nöqtədə nə qədər əskər var, bu qədər nə qədər terör, əskər edilmək olur, onlar teröristlər. Hamısının yerini bilirik. Bir gecə əmir verirlər, bircə-bircə nöqtə ateşinə məhv edirlər. Ondan sonra İran bizə deyəcək ki, sən niyə öz ölkəndə antiterror aparırsan? Bir də öz ölkəmizdə, əgər Türkiyə xaricə gedirsə, sınırı, sərhədi geçir. Suriye ərazisi. Bu bizim öz ölkəmizin daxilindədir. Ha buradan məsəl üçün Allah eləməsin, hər hansı bir Azərbaycan rayonlarından birindən antiterror fəaliyyət aparsın, ha Qarabağ aparsın, öz ölkəmizin daxilində aparırıq. Amma nədənsə biz bunu həyata keçirmirik. Çox yaxşı olardı ki, nə İran, nə Rusiya, nə Fransa, nə də başqa bir dövlətə hesabat vermədən öz ölkəmizin daxilində əlimizdəki sazişi rəhbər göstərərək 10 noyabr sazişinə görə 4-cü maddə bütün erməni silahlı birlikləri ölkəni tərk eləmədiyi üçün biz bunu başladırıq. Bu qədər.